Hər vaxtınız xeyir olsun. Biznes platformanız ARB24-ün efirində gündəmi izləyirsiniz. Azərbaycanda tətbiq olunan yaşıl dəhliz buraxılış sistemi üzrə bugünə qədər 241 müraciət daxil olub. Xarici ticarət iştirakçılarının yaşıl dəhliz buraxılış sistemindən daimi istifadə hüququnun əldə edilməsi, həmin hüququn dayandırılması, ləğvi və bərpası qaydası sistemindəki yenilikləri studiyamızın qonağı hüquqşünas alim Şaiq Mirzəyev ilə müzakirə edəcəyik. Şaiq bəy, xoş gəlmişsiniz. Xoş gördük. Təşəkkür edirəm. Minnətdarıq və gəlin ondan başlayaq ki, yaşıl dəhliz nədir? Bir neçə müddətdir ki, tətbiq olunur, amma mənə elə gəlir ki, müəyyən mənada tamaşaçılara bu barədə yenidən danışmağın bir faydası olar. Yaşıl dəhliz nədir və yaşıl dəhlizdən kimlər istifadə edə bilərlər? Bir daha təşəkkür edirəm verilişinizə dəvət üçün. Təbii ki, bu gün ölkədə ciddi islahatlar aparılır, kompleks şəkildə islahatlar aparılır, həm iqtisadi, həm hüquqi və biz bununla bağlı dövlətdə, ölkədə baş verən islahatların proseslər daxilində öz müəyyən rolumuzu da edirik. Yaşıl dəhliz bir imkandır, bir şəraitdir. Bu günləri artıq ölkədə biznes istiqaməti və biznes səviyyəsi elə bir məqama çatıb ki, bütün müraciətlər, bütün proseslər artıq elektron onlayn şəklində aparılır. Yaşıl dəhliz sahibkarlara, fiziki hüquqi şəxslərə şəffaf vergi partnerluğu əsasında fəaliyyət göstərən vergi ödəyicilər üçün göstərilən bir xidmətin bir prinsipidir. Bir neçə meyyarlar və tələblər var ki, vergi ödəyicisi bu meyyarlara cavab verirsə, o bu statusu əldə edə bilər. Yəni, vergi hesabatlarını vergi məcəlləsində nəzərdə tutulmuş müddətlərdə vaxtında və tam həcmdə göstərilməsi, muzlu və ya əmək müqaviləsi əsasında cəlb etdiyi işçilərin əmək qısının tam həcmdə göstərilməsi, sayını və tam həcmdə göstərilməsi. Son 3 ildə deyək ki, iqtisadi sahəsində hər hansı bir cinayət təqibi deməli, baş verməməsi, bərət verici əsaslarla xitam verilib istisna olmaqla. Asan imza və elektron şəkildə hesabatların verilməsinə üstünlük verən bir sıra məsələlər var ki, vergi ödəyicisi artıq özü, yəni sistem olaraq, tələb olaraq tam şəffaf aparırsa, maliyyə mühasibatlıq hesabatını bu ona imkan verir ki, bu deməli partnyor vergi ödəyicisi statusunu əldə edə bilər. Partnyor vergi ödəyicisi statusu əldə edən vergi ödəyicisinin bir sıra üstünlüklər əmələ gəlir. Gəlin, bu üstünlüklərdən də biraz söhbət açaq. Nədir vergi ödəyicisinin üstünlükləri? Üstünlüklər ondan ibarətdir ki, ilk öncə o artıq özünü şəffaf elan edir. Yəni, onun gizlədəsi və bəyan etməməsi qaranlıq bir məsələsi yoxdur. Üstünlük ondan ibarətdir ki, vergi ödəyicisinə ənənəvi, innovativ və xidmətlər mərkəzində göstərilən xidmətlərdir. Ənənəvi o deməkdir ki, yəni sahibkar şifahi məlumat əldə edə bilir, sənət qəbulu məsələsində hazır sənətlərin hazırlamasına köməklik ona göstərilə bilər, ünvanlı xidmətlər, elektron sənədin deməli mübadiləsi xidməti, 63 elektron xidməti və s. İnnovativ odur ki, video bağlantıdır, Skype-dır, WhatsApp-dır, digər yeniliklərdir. Bəli, təbii ki, tədris mərkəzlərində keçirilən seminarlardır, təlimlərdir, xüsusi təlim proqramlarının hazırlanmasıdır, ödənişsiz onlayn və ənənəvi təlimlərin keçirilməsidir. Bunlar hamısı imkanlardır. Sahibkar üçün şərait və imkan yaradır ki, onlar biznesində daha da progressiv, daha da beynəlxalq səviyyədə aparılmasına şərait yaratsın. Şaiq müəllim, gəlin sizə belə bir sualla müraciət edim ki, yaşıl dəhlizə necə qoşulmaq olar? Bizi kifayət qədər biznes subyektlərinin nümayəndələri, sahibkarlar izləyirlər hal-hazırda. Çox güman ki, bu sual onlara həddindən artıq maraqlıdır və bir balacada qaydaları başa salmaqla biz bu marağı artıra bilərik. Necə qoşulmaq olar yaşıl dəhlizə? Yaşıl dəhlizə qoşulmaz proseduru. Təbii ki, hamısı istər Vergilər Nazirliyinin rəsmi internet səhifəsində, istər gömrük, Dövlət Gömrük Komitəsinin internet səhifəsində bu kifayət qədər məlumat var. Çox sadədir. Yəni, müraciət olunur.
Müraciətə bir ay ərzində baxılır. Bütün bundan əvvəlki çıxışımda dediyim kimi, qeyd etdiyim kimi, meyyarlara cavab verən vergi ödəyicisi, onun fəaliyyəti, belə deyək, sistemi, qurduğu şirkətin idarə etməsi yoxlanılır və ona bildiriş göndərilir. Bu qəbul haqqında və yaxud imtina haqqında. İmtina olduqda da o bildirişdə göstərilir. Yəni, hansı səbəblərə görə imtina olunur. Bu gün ölkədə artıq, səhv etmirəmsə, 480 şirkət, çox şirkətdən çox artıq yaşıl dəhliz statusunu, deyək ki, vergi ödəyici partnyoruz əsasında yaşıl dəhliz sisteminə qoşulublar. Orada kifayət qədər iri şirkətlər, tanınmış şirkətlər, deməli, bu sistemə qoşulublar. Qeyd etmək istəyirəm ki, hətta qoşulandan sonra bu proseslər davam eləyir. Yəni, deyək ki, Vergilər Nazirliyinin adəti struktur vahidinin bir əməkdaşı kurator kimi təkim olunur və o kurator təbii ki, həmin sahibkarla, həmin vergi ödəyicisilə mütəmadi olaraq işləyir, köməkliyini göstərir və bu prosesləri təbii ki, birgə olaraq davam edir. Hansı hallarda hə cavabı verilmir müraciətə? Yəni, çoxmu olur belə vəziyyətlər? Bilirsiniz, bu statistik rəqəmlər təbii ki, vergilər orqanları tərəfindən aparılır. Amma, ümumiyyətlə, təcrübə ilə yanaşanda hansı hallarda yox cavabı verilə bilər? Bir dənə prinsip ola bilər. Əgər vergi ödəyicisi, deməli, bugünkü gündə beynəlxalq və milli standartlara cavab vermədikdə, onun maliyyə mühasibatlıq fəaliyyəti, onun, deməli, əmək qanunvericiliyi ilə bağlı məsələlər, deməli, hesabatların vaxtı-vaxtında bəyan etməməsi, barəsində iqtisadi sahəsində cinayətlər, cinayət təqibi olduğu halda, cinayətçi olduğu halda. Yəni, belə əsaslar olduqda təbii ki, imtina olunur. Şahid bəy, deməli, rəqəmlərə baxanda görürük ki, yaşıl dəhliz buraxılış sisteminə görə bugünə qədər 241 müraciət daxil olub. Bunun 101-i ixrac, 140-ı isə idxal əməliyyatlarına aiddir. Nəzərə alsaq ki, təxminən 2 aya yaxındır yaşıl dəhliz sistemi işə düşüb, fəaliyyətə başlayıb. 2 ay üçün bu rəqəmləri necə qiymətləndirirsiniz, necə dəyərləndirirsiniz? Ümumiyyətlə, bax, bu ixracına və ixrac və idxalda olan sahibkarların vergi ödəyicilərinin sistemə qoşulması bu özü sevindirici haldır. Deməli, ölkədə beynəlxalq ticarət fəaliyyət göstərir və beynəlxalq ticarət əməliyyatları həyata keçirilir. İlk bu proseslərin başlamasında bu qədər müraciəti, sahibkarlar tərəfindən müraciəti özü bir göstəricidir. Müsbət göstəricidir. Bəli, təbii müsbət göstəricidir. Və sahibkarların büyünləri o siyahıda olması onun reytingini göstərir, onun nüfuzunu göstərir, onun şəffaflığını göstərir. Və dövlət bu şəraiti onun üçün yaradır ki, bütün digər fərdi sahibkarlar, deməli, hüquqi şəxslər bu sistemə tam şəkildə qoşulub və özləri də, deyək ki, könüllü sürətdə öz maliyyə mühasibatlıq uçotunu vaxtı-vaxtında şəffaflıq prinsip əsasında təqdim etməlidir. Yəni, bilirsiniz, sadə dildə desək, məcburi qaydada vergi yığılmamalıdır, vergi könüllü olmalıdır. Bunlar hamısı onun üçündür ki, dövlət iqtisadiyyatımız, cəmiyyətdəki olan proseslər, biznes mühidi hamısı avtolaşdırılmış şəffaflıq prinsipləri əsasında qurulsun. Bu, bizə kömək eləyir ki, biz daha da dinamik, daha da effektiv, daha da progresiv şəkildə iqtisadiyyatımızı qura bilək. Digər bir məsələ də var. Misal üçün, yaşıl dəhliz sisteminin ölkədə tətbiqi hansı zərurətdən meydana gəlir? Yəni, bu, hansı cəhətlərlə bağlı bu çox vacibdir ölkə üçün? Baxın, bunun vergi tərəfi var, aydındır. Qlobal olaraq, yəni, onu demək istəyirəm ki, bir sahibkar kimi, mən özüm də sahibkarlıq fəaliyyətində məşğul oluram, bir hüquqşünas kimi, bütün bunların əsasında dayanıb cənab prezidentin siyasəti və iradəsi. Bütün ölkədə baş verən islahatlar şəxsən cənab prezident tərəfindən izlənilir və nəzarət olunur. Onun tapşırıqları əsasında bugünkü gündə sahibkarlıqdan ki danışırıq, sahibkarlar yaradan imkanların biridir. Və sevinici haldır ki, bütün bu sahibkarlar da bunları çox xoş və qəbul edirlər.
Və bu bizim ölkədə, cəmiyyətimizdə, həm cəmiyyətin hüquqi baxımdan formalaşmasında, həm cəmiyyətimizdə sahibkarların sayını artırılması, o kiçik orta sahibkarların inkişafı, ümumən sahibkarların inkişafına böyük bir xidmət göstərir. Bu baxımdan zəruridir. Bəli, bu baxımdan çox zəruridir. Belə də ki, biz Azərbaycan dövlət olaraq, cəmiyyət olaraq, biz artıq qoşuluruq beynəlxalq standartların bir, beynəlxalq sistemin bir subyektiyik. Yəni, bu bizə təbii ki, birbaşa lazımdır. Biz bunun birbaşa marağındayıq və yeri gəlmişdən də həm biz hansısa beynəlxalq təcrübəni götürürük, izləyirik və bizdən də çox şey deyək ki, hansısa bir layihələrimizdə, hansısa bir sistemimizin qurulmasında bizdən də öyrənirlər. Kifayət qədər təcrübə xarici ekspertlər gəlirlər bura, bizim ekspertlər gedirlər Avropa ölkələrinə. Və bu bizə imkan verir ki, bu təcrübə mübadiləsi əsasında prosesləri daha da effektiv apara bilək. Təbii ki, yaşıl dəhliz çox gözəl bir sistemdir, həm də sahibkarlığın inkişafına təkan verən amillərdən biridir. Amma burada etiraf eləyərsiniz ki, təhlükəsizlik məsələləri də çox ciddi şəkildə qurulmalıdır. Ümumiyyətlə, yaşıl dəhliz sistemində təhlükəsizlik məsələlərini hansı prizmadan yanaşmaq olar? Yəni, necə qurulmalıdır və necə qurulub? Əlbəttə ki, bunlar hamısı deməli, öyrənilir, izlənilir. Risk baxımından deyək ki, yaşıl dəhlizdə prinsip nədir? Yəni, sadələşmiş əməliyyatların aparılması, sürətli əməliyyatların aparılmasıdır. Burada müəyyən risklər var, amma o şərtlər ki, var, meyyarlar ki, var, hansı ki, yaşıl dəhliz statusunu, vergi partnerlik əsasında o statusu əldə etmək üçün tələblər mövcuddur. Bu normada bu hamısı təhlil olunur. Yəni, ona görə də bu qanunvericilik belə bir şərtlər, tələblər qoyub ki, riskləri maksimum minimizasiyaya gətirib çıxartsın. Yəni, əgər şirkət, istər hüquqi şəxs, istər sahibkar bu meyyarlara cavab verirsə, özü bu prinsipləri əldə edirsə, uzun müddətdir ki, fəaliyyətində qüsursuz fəaliyyət göstərib, inzibati bilərəkdən, inzibati və bilərəkdən iqtisadi sahəsində cinayət törətməyibsə, bilirsiniz, normada heç bir sahibkar və heç bir hüquqi şəxs sonradan qəsdən gedib dövlətdən nəyisə gizləsin, nəyisə bəyan etməsin, belə bir şey olmur. Yəni, fiziki hüquqi şəxslər hansı ki, uzun müddət fəaliyyət göstərdirlər, qanunlara, dövlətin qanunlarına, öz ölkəsinə hörmətlə yanaşırlar, istəklə yanaşırlar və bu qaydalara əməl edirlər. Mən anlaya bilmərəm ki, yəni, belə bir şey olsun. Bundan başqa hüquq mühafizə orqanlar, ümumiyyətlə bütün sistem, o cümlədən vergilər orqanları, Dövlət Gömrük Komitəsi elə bir avtolaşdırılmış sistem yaradıblar ki, hətta insan resursu olmadan sistem özü bunu nəzarət eləyir, bunu izləyir və qabaqlayıcı addımlar da təbii ki, atmaq olur. Başqa bir vacib detal da var. İnkişaf etmiş ölkələrdən hansı mexanizmi götürüb burada ölkəmizə tətbiq eləyə bilərik ki, yaşıl dəhliz sistemi daha yaxşı, daha uğurlu işləsin? Belə bir təcrübə var, yoxsa yox? Baxın, bütün mexanizmlərin əsasında qanunlar dayanır, qaydalar dayanır. Yəni, bizim ölkədə kifayət qədər unikal qanun, məcəllələr qəbul olunub, dənə prezident tərəfindən imzan alıb, qüvvəsini alıb və bunlar işləyirlər. Bütün mexanizmlərin əsasında mütləq qanunvericilik normativ baza dayanır. Model olaraq, konkret olaraq hansısa bir dövlətin modelini biz götürmüşük, mən bildiyim qədər belə bir şey yoxdur. Sadəcə biz öz modelimizi tətbiq eləmişik, yəni Azərbaycan dövləti olaraq özünə məxsus, ona lazım olan modeli tətbiq eləyib. Təbii ki, öyrənilib, deyək ki, Avropanın aparıcı ölkələrinin yaşıl dəhliz mexanizmləri öyrənilir, mütəmadi olaraq, deyək ki, xarici ekspertlər gəlir, soruşur. Mən bildiyim qədər bir model olaraq götürüb bura tətbiq eləməmişik. Yəni, biz özümüzə uyğun, öz qanunlarımızın əsasında bir mexanizm yaratmışıq. Təbii ki, onda bizim tətbiq etdiyimiz yaşıl dəhliz modelinin də özünə məxsusluğu var, sizin də qeyd etdiyiniz kimi. Müəyyən üstünlükləri var. Digər ölkələrdən, hətta inkişaf etmiş ölkələrin yaşıl dəhliz sisteminin, belə deyək də, sistemindən nə kimi üstünlüklərlə fərqlənir? Bizdə daha operativdir, bizdə daha şəffafdır, bizdə qısa müddətdə dediyim kimi 500-ə yaxın sahibkar qoşulub,
Bizdə həqiqən bu günləri deyək ki, dövlət orqanları tərəfindən dəstək var, anlam var, yəni diqqət var. Bilirsiniz, bunu bu barədə, bu mövzu barədə çox danışmaq olar. Çünki Avropada, deyək ki, Avropa İttifaqında bir model var. Avropa İttifaqına üzv olmayan digər dövlətlərdə, deyək ki, bir model var. Amerikada bir model var. MDB məkanında, Rusiyada, Qazaxıstanda bir model var. Amma prinsip hamısı birdir. Yəni, sürətli, effektiv xarici ticarət əlaqələrin inkişafına xidmət edir. Sahibkarların vaxt itkisinə, deyək ki, yol verilməməsi və ümumən prinsip odur ki, sənəd üzərindən bütün o sənəd dövrəsi yığışdırılıb daha çox elektron şəkildə həm hesabatların, həm bəyanamələrin sürətli inkişafına xidmət edir. Bir də burada sahibkarların müəyyən mənada marifləndirilmə işləri də təbii ki, aparılmalıdır. Mən güman edirəm, bəzi biznes subyektlərinin sahibləri, sahibkarların bu sistemdən ya xəbəri yoxdur, ya da ümumiyyətlə az məlumatı var. Bu istiqamətdə işlər hansı şəkildə qurulmalıdır və bu marifləndirilmə işlərini kimlər həyata keçirməlidir? Deməli, yaxşı sual verirsiniz. Bu üstünlüklərdən biridir. İnnovativ xidmətlərindən də biri odur ki, təlimlər keçirilir. O təlimlər ödənişsizdir. Sadəcə bizim sahibkarlar vaxt daşırı və istər vergilər orqanlarının, istər Dövlət Gömrük Komitəsinin vergi internet, rəsmi internet səhifəsini izləsinlər və kifayət qədər dolğun və ətraflı məlumatlar verilir. Hər bir halda, istənilən halda qaynar xətt var, zəng edib soruşa bilərlər, müraciət edə bilərlər. Və bu təlimlər onun üçün xidmət edir ki, bizim sahibkarlar, fərdi sahibkarlar, şirkətlərin nümayəndələri məhsul barədə, deyək ki, bu yaşıl dəhlizdə bir özünə məxsus bir məhsuldur, bu məhsul barədə, bu sistem barədə istənilən məlumat əldə eləsinlər. Sadəcə bunun üçün müraciət etmək lazımdır və bəri başdan bir niyyət olmalıdır ki, mən öz mühasibatlığımı artıq o sistemə uyğun şəkildə aparmalıyam. Qeyd etdiniz təlimlər barədə, treninglər barədə, ümumiyyətlə tez-tez mi keçirilir bu cür təlimlər? Bəli, vaxt daşırı keçirilir. Yəni, sevindirici haldır ki, bu həm vergilər orqanları tərəfindən, həm Dövlət Gömrük Komitəsi tərəfindən bu yaxınlarda, deyək ki, sahibkarın daha çox marağına xidmət eləyən miqrasiya xidmət tərəfindən təlimlər keçirilir. Çünki bəzi sahibkarlar, bəzi hüquqi şəxslər, yerli mütəxəssislər olmadıqda xaricdən xaricə əcnəbi vətəndaşları işə cəlb edirlər. Bu halda da təbii ki, miqrasiya məsələləri ortaya çıxır, onun iş vizası və s. və s. Bunun üçün də həmin o dediyim qaydada o xidmət tərəf, miqrasiya xidmət tərəfindən də müvafiq ödənişsiz təlimlər keçirilir. Bunlar hamısı nəyə xidmət edir? Ümumən biznesin inkişafına, sahibkarlığın inkişafına, sahibkarlığın fəaliyyətində hər hansı bir əngəllərin yaradılmamasına. Bir maraqlı mövzu da var. Deməli, risklərin qiymətləndirilməsi baxımından yaşıl dəhliz sisteminin önəmi nədən ibarətdir? Bunu da bir detallı şəkildə tamaşaçılara danışsaq, mənə elə gəlir, yaxşı olar. Önəmi odur ki, artıq Azərbaycan dövləti inkişaf edir. Artıq biz 4 il, 5 il bundan qabaq apardığımız şəkildə biznesi davam edə bilmərik. Önəmi odur ki, bu ümumən dövlətimizə, xalqımıza, cəmiyyətimizə lazımdır. Önəmi odur ki, biz artıq daha çox sahibkarlıq fəaliyyəti inkişaf etdə, dövlətimiz də onunla da qazanır. Sahibkar qazanırsa, dövlət də qazanır. Daha çox vergi yığılma prinsipi daha təşkilatı baxımdan daha da effektiv. Mən risklərin qiymətləndirilməsi baxımdan həm də öyrənmək istədim. Risklərin qiymətləndirilməsi belədir ki, həmin bu sistem özü avtomatlaşdırılmış, yəni bir sistem elə bir halda, vəziyyətdə, səviyyədə qurulub ki, bu halda risklər dediyim kimi minimizasiya gətirib çıxarılır. Yəni, burada sahibkar udur, dövlət də udur. Sadəcə... Yəni, heç bir tərəf narazı qalmır. Yox, niyə narazı qalmalıdır ki? Sahibkar, əgər onun niyyəti yoxdursa, nəyəsə gizləsin, Allahsın, o niyə narazı qalmalıdır? Əslində qalsa, ona dövlət tərəfindən, dövlət orqanları tərəfindən şərait yaradılır. Yəni, dediyim kimi, o təlimlərdir, hətta sertifikatların verilməsidir, müəyyən marifləndirici məqamlardır, nəyəsə bilmirsə öyrənmək imkanı və s. və s. Bu, artıq öz ofisində oturub bir çox əməliyyatları aparmaq
imkanına malik olur. Burada ancaq müsbətdən başqa mən bir mənfi bir şey görə bilmirəm. Bəs hal-hazırda nə qədər şirkət istifadə edir yaşıl dəhliz sistemindən? Belə bir məlumat varmı sizdə? Rəsmi Vergilər Nazirliyinin internet səhifəsində səhv eləmirəmsə 481 şirkət qoşulmuşdur. 481. Sonuncu məlumat, 481. Yəni, bu o deməkdir ki, artıq orada siz o siyahıda həm iri şirkətləri görə bilərsiniz, həm də belə deyək də orta şirkətləri görə bilərsiniz. Arzum odur ki, hamı buna qoşulmalıdır. Çünki qoşulmamağın səbəbi mən başa düşə bilmirəm. Deməli, o şəxs nəyisə gizlətmək istəyir, nəyisə deyək ki, göstərmək istəmir. Yəni, bu artıq, belə deyək də, bu könüllü sürətdə bir imkandır ki, sahibkarlar bu imkandan istifadə eləsin və sağlam sahibkar bu sistemə qoşulmalıdır. Bu sistemdən də bəhrələnməlidir. Özünüz verilişin gedişatında dediniz ki, mən də sahibkarlıqla müəyyən mənada məşğulam. Siz özünüz yaşıl dəhliz sisteminə qoşulmuşsunuz, yoxsa yox? Mən deməli, bu günə qədər ayrı-ayrı şirkətlərdə rəhbər vəzifəsində işləyirdim. Bir ay bundan qabaq özüm şirkət təsis etmişəm. Bugünkü gündə Azərbaycan dövlətinin öz vətəndaşına, öz sahibkarına yaratdığı imkanlardan da mən də istifadə edirəm. İnşallah mən bu sistemdən mütləq istifadə eləyəcəm. Və məsələnin digər tərəfi, kimsə bizi izləyənlər arasında bu dəqiqə artıq o da qərar verdi ki, mən də artıq qoşulmalıyam, qoşulmaq istəyirəm. Proseslər hansı ardıcıllıqla həyata keçirilməlidir, daha doğrusu prosedurlar? Birinci, o tələbləri oxusun, meyarları oxusun. Hansı istiqamətdə oxusun, yəni hardan oxusun? Rəsmi Vergilər Nazirliyinin rəsmi internet web saytında yaşıl dəhliz nədir və yaşıl dəhlizin qoşulmaq qaydaları necədir? Birbaşa yazılıb. Yəni, o öz mühasibatlığına, o öz, deyək ki, muzlu və yaxud əmək müqaviləsində işə cəlb edən şəxslərin, deməli, tam həcmdə əmək haqqısı göstərilməklə, sayı dəqiq göstərilməklə, Bu, özü-özünə sual versin ki, bunlar yerindədirmi? Son üç əlizində heç bir problemi olmayıb ki, iqtisadi sahədə bir cinayət təqibi olmayıb ki, ciddi inzibati xəta törətməyib ki, yəni bu özünə bir sual versin ki, bu meyyaralara cavab verirmi? Cavab vermirsə, bunları düzəltsin. Ondan sonra təbii ki, müraciət eləsin. Müraciətdə bildiriş formasında ona cavab gəlir. Yəni, burada çətin bir şey yoxdur. Sahibkarın özündən asılıdır. Sahibkarın özünün öz qurduğu işin nəticəsidir və effektiliyidir ki, bu sistemə tez bir vaxtda necə qoşulmasın ona imkan verəcək. Müraciət eləyəndən sonra cavab ən gec nə vaxta qədər gəlir? Bir ay müddətində mütləq və ya yox cavabı verilir. Bəli. Və səbəblər də göstəriləcək. Biz sizə təşəkkür edirik studiyamıza gəldiyinizə görə. İki aydır tətbiq olunur təxminən və biz sistemin necə işlədiyini, hansı formada müraciət oluna bilər və necə müraciət olunmalıdır bu barədə sahibkarlara və digər tamaşaçılara məlumat verdik. Sizə işlərinizdə uğurlar arzulayıb. Təşəkkür eləm, sizə də uğurlar. Təşəkkürlər. Yaşıl dəhliz sistemindən danışdıq. Çox önəmli məlumatları burada paylaşdıq. Bəlli oldu ki, yaşıl dəhliz sisteminə görə bu günə qədər 241 müraciət daxil olub. Onların 101-i ixrac, 140-ı isə idxal əməliyyatlarına aiddir. Studiyamızın qonağı hüquqşünas alim Şaiq Mirzəyev idi. Özünüzdən müğayət olun, qismət olsa yenidən görüşərik, hələlik.